Sülhün əldə olunması Ermənistanın siyasi iradəsindən asılıdır. Bunu Independent Arabia nəşrinə müsahibə verən Azərbaycan Prezidentinin xüsusi tapşırıqları üzrə nümayəndəsi Elçin Əmirbəyov deyib. Nəşr Azərbaycan və Ermənistan arasında sülh danışıqları və Fransanın bu prosesə təsirinə dair məqalə hazırlayıb. Hazırda Ermənistan tərəfindən xoş niyyətin nümayiş etdirilməli olduğunu vacib hesab edən Elçin Əmirbəyov vurğulayıb ki, Ermənistanda 1990-2000-ci illər arasında qəbul olunmuş bir çox sənəd Azərbaycana qarşı coğrafi ərazi iddiaları öz əksini tapır. Həmin qanunvericilik aktlarının hələ də qüvvədə olması sülh müqaviləsinin bağlanması istiqamətində əsas maneələrdən sayıla bilər. Bu sənədlərin hələ də mövcudluğu beynəlxalq hüququn ciddi şəkildə pozulmasıdır. Sülh müqaviləsinin bağlanması və iki ölkə arasında diplomatik münasibətlərin qurulması özü ilə bir çox üstünlüklər gətirə bilər və region tranzit yüklərin daşınması üçün əhəmiyyət qazanır.